5, 4, 3, 2, 1. Qarabağda 1 milyon kvadrat metrdən çox ərazi artıq minalardan təmizlənib. Bu da təbii ki, çox böyük bir əmək bahasına başa gəlib. Ümumiyyətlə, mina təmizləmə prosesləri haqqında bugün ANAMA briefing keçirdi və oradan çox dəyərli məlumatlar əldə etdik. Qeyd olunduğu kimi, hazırda biz Cəbrayıl və Füzuli rayonları ərazisindəyik. Füzuli rayonu ərazisində olduqca strateji əhəmiyyətli obyektlər var. Onlardan biri də dəmir yol stansiyasıdır ki, hansı ki o da minalarla əhatələnmişdi. Keçmiş zamanda danışıram, çünki artıq bu ərazilərin minalardan təmizlənməsi prosesi demək olar ki, başa çatmaq üzrədir. Ona görə də paralel olaraq tikinti işləri aparılır. Dayandığım bu Ağbənd stansiyası ətrafında təxminən bir 55 nəfər ANAMA-nın əməkdaşı çalışır. Hava şəraiti onlar üçün qeyri-sabitdir. Çünki 33 dərəcədən yuxarı olduqda onlar artıq çalışa bilmirlər. Ancaq buna baxmayaraq, havanın daha sərin keçdiyi vaxtlarda da gücləndirilmiş şəkildə çalışmağa çalışırlar. Bu Cəbrayıl ərazisində qeyd olundu ki, ən təhlükəli ərazi elə Mehdili kəndi ərazisidir. Burada 700 metr ərazi var ki, çox çirkli hesab olunur. Həm burada metal tullantılar çoxdur, həm də minalarla əhatələnib. Metalların da çoxluğu mina təmizləyənlərin işini təbii ki, çətinliyə salır, çətinləşdirir. Hal-hazırda biz Füzuli rayonunun Cəbrayıl rayonunun çocuq mərcanının ərazisindəyik və buradan keçən Füzuli Zəngilan Ağbənd dəmir yolunda mina təmizləmə işləri ilə tanış olduq. Ərazidə yanvar ayından bu günə kimi təmizləmə işləri həyata keçirilmiş və ümumilikdə 1 milyon 275 min kvadrat metr ərazi yoxlanılmışdır. Təmizləmə əməliyyatları zamanı 1323 ədəd mina var. Aşkar olunmuş və 14 ədəd partlamamış hərbi sursat aşkar olaraq zərərsizləşdirilmişdir. Bugün isə 32 ədəd minanın yerində zərərsizləşdirilməsi həyata keçirilmişdir.